siz. Her birinize can sağlığı arzulayıram. Bugün gözümün ağır qarası ilk kızım yeganənin toy günüdür. Çok mutluyam. Azərbaycan Türk qardaşları ilə biz birik, həmişə iki dövlət, bir millətik. O yüzden de ben çok mutluyam. Kızımın yaxşı seçim edibdi. Özü 10 ildir tanıdığı, sevdiği, seçtiği güzel bir aileyle, güzel bir oğlanla aile hayatı kurur. Xoşbəxtlik dilərəm. Mutlu olsunlar, bir ömür boşa qarsınlar. Allah can sağlığı arzulayıram her birinize. Gelen ayaklarınız ağrımasın. Var olun, sağ olun. Teşekkür ederim her birinize. Çok sağ olun. Bugün benim ailevi, değerli, aziz şairə xanımda dostum, Ziba xanımın kızı Yeganə xanımın toy məclisidir. Ben Ziba xanımı səmimi qəlbdən təbrik edirəm. Gözləri aydın olsun, gül bağlı, xoşbəxt olsun. Hem de ki, gözəl bəyimizin anası Dilək xanımı təbrik edirəm. Bugün iki dövlət, bir millətin gənc nümayəndələri ailə səadətinə qovuşur. Kızımız Türkiye'ye gəlib köçür. Bu münasibətlə mən hər iki tərəfi səmimi qəlbdən təbrik edirəm. Bizim toyumuz da çok şən keçir, maraqlı keçir. Ürəkdən arzu edirəm ki, gələn toylarımız, subaylarımızın toyları bundan da daha təntəralı, daha da güzel şəkildə keçsin. Biz də həmin toyda ürək sözlərimizi deyə yaxınlaşdırıq. Allah mübarək eləsin, Allah bəylə gəldiyimiz xoşbəxt eləsin. Gözü dolu görsünlər inşallah. Toyu çok sevdik. Biz Türkiye'den geldik, İstanbul'dan geldik. Kız aldık buradan ama harika bir gün. Yaşadığım en güzel tecrübeyi oldu. Kızımla yaşadığım için çok teşekkür ederim size. Ben de bir kere mutluyum. Sizi tanıdığım için. Ben bayram aşkında Biliyorum, evet. Biz bu toya mübarek değiliz. Bu toy oğullu kızlı değil. İnşallah bunların da çocuklarının toyuna biz gelelim. Amin, amin, amin. Bu güzel benim Milli TV'de ilk işimdir. Siz orada ilk göreceksiniz. Ya çok mutluyum. 3 defa mutluyum. 3 defa mutluyum. Çok teşekkür Bu bir ederim. kısmet değil. Siz benim kitabım təqdimatında iştirak ettiniz. Ben de sizin toyda iştirak ettim. Bu ne güzel ya. Çok teşekkür ederim. Ona göre sizi de işte hayatınızda bizden bir Allah, Evet. siz çok güzel insanlarsınız. Sağ ol, sağ ol. İnanın ben Allah'ın sevdiği kuluyum. Tabii, her birimiz. Her zaman güzel insanlarla karşılaşıyorum. Doğrudan. Gerçekten Maşallah, öyle. maşallah, Gerçekten. maşallah. Siz en güzelisiniz. Evet. En güzelisiniz. Çok teşekkür ederim. Teşekkür ederim. Ve isterdik siz öz indi ne düşünürsünüz? Onu danışasınız. Şöyle, öncelikle çok mutluyum. Böyle özel bir günü sizin gibi özel insanlarla paylaştığım için ayrıca mutluyum. Çok eğlenceli, çok cana yakın, çok sıcakkanlı bir ortamdayız. Türkiye'deki düğünler ayrı, buradaki biraz daha sıcak, daha farklı. Gönül ister 27 Eylül'de İstanbul'da düğünümüz var, oraya da teşrif edin, buyurun gelin. Ama burada daha böyle bir sıcak, daha böyle bir cana yakın bir ortam, daha hareketli. Ama tabii ki kültür farkı yok. Hepimiz iki ülkede Türk, aynı adetler, aynı gelenekler. Hiç yabancılık çekmiyoruz. Çok da mutluyuz burada olmaktan. Buradan bir kız aldık. Maşallah. Artık burası da evimiz, orası da evimiz. Ne zaman isterseniz evimiz size açık. Biz aynı şekilde aynı misafirperverliği görüyoruz. Çok teşekkür ediyorum her şey için. Sizi tanıdığım için çok mutlu oldum. Biz de eyniler. Benim dünən kitap təqdimatım oldu. Ben anaya dedim bizim kıza yaxşı bak. Sənə də deyirəm, bizim kıza yaxşı bak. Merak etmeyin, gözünüz arkada kalmasın. Ben sizi daha önceden de tanıyorum. Yegane gösterdi, biliyorum. Sizi bizim orada Barış Manço'ya benzettik hatta. Bravo ya. Benziyorsunuz. Çok teşekkür ederim. Teşekkür ederim. Sağ olun. Sağ olun. Arzum diləyim xalqıma həmişə şad günlər. Eynilə də Ziba xanımın bugünkü şad günündə biz hamımız birlikdə sevindik, güldük, oynadık və Ziba xanımın qızına xoşbəxtlik arzuladıq hər birimiz. Yenə də mən Allahdan onun övladına şən, xoşbəxt, uzun
ve güzel bir ömür arzuları. Ve özünü təqdim edər. Adım Halide İlyas kızı. Çok hoş oldu. Allah mübarek eylesin. Həmişə belə gözəl toylar olasın. Çok sağ olun, ben her birinize işten ve toy nasip olmalı. Allah'tan arzu ederim. Çok sağ olun, hemşe toylarda olsun. Çok sağ olun. Önce bakanlığa da güzel günler Allah mübarek eylesin. Allah sonrasında bakanlığı beğendim. Güzel kanun, güzel kanet, güzel şair. Onun can sağlığı ardından. Biraz inşallah gün o gün olsun. Ayhan'ın dostu. Amin. Amin. Önce bakanlığı. Sen özünü də təqdim elə, adın düşsün ora. Ben de Aşık Samir Borçalı rütbe çeşmelerinin talebesiyim. Allah sizlere can sağlığı versin. Toyda çok güzel düşer. Allah mübarək eylesin. Alkışlar seslensin yüreğine. Gürültülü. Murat. Yaklaş. Yaklaş bakalım, yaklaş. Allah başkanı eylesin. Allah mübarek eylesin. Salam, mən sizə dəyərli qonaqlar. Gözünüz aydın olsun bizi baxanı. Allah xoşbəxt eləsin, qədim olsunlar. Həyatları həmişə toylu düğünlü olsun, möhkəm olsun, ayrılmaz olsunlar. Allah xoşbəxt eləsin, onunla güclü olsunlar. Ben de sizi tebrik ediyorum. Allah'tan da koyduğun olsun, Orhan balamızdan da yürüsün. Ona da ki Ayhan'ın, ona da gelin getirse ben de bu kızımızla oğlumuzu xoşbəxt olsun. Azərbaycan, Türkiye birlik həmişə möhkəm olsun, bir yumruq gibi. Xoşbəxt olsunlar, tebrik ederim. Ben çok mutluyum. Çocuklarımız adına çok güzel bir ailem oldu onun adına. Çok mutluyum. Ömür boyu mutluluklar dilerim. Ziba Hanım'a da misafirperverliği için sevgili dostlarımla tanıştım. Onlara da saygı ve selamlarımı gönderiyorum. Hepsi birbirinden çok güzel, çok tatlı insanlar. Ben ilk defa Azerbaycan'a geldim. İlk defa yakından hissettim. Harika bir ülke, harika insanlar. Kendimi çok şanslı görüyordum. Şimdi çok daha şanslı görüyorum. Sevgili yegane oğlum Burak. Benim diyeceklerim bu kadar. Çok şey söylemek istiyorum. Duygularım dolup taşıyor ama şimdilik bu kadar heyecanlıyım çünkü. Ben Trakyalıyım. Tabii ki roman havası oynarız. Əziz və hörmətli qohumlar, dostlar, sazlı sözlü nəğməli dostlar, bütün qohumlarım, bütün yaxınlarım, bütün məni sevib bura gələn dəyərli dostlarım, hamınız, qohumlarım, hamınıza təşəkkür edirəm. Ayaqlarınız ağrımasın, hər birinizə xeyir qismət olsun, hər birinizin balasının toyun işinə gələk, nəvələrinizin xeyir işinə gələk inşallah. Ayaq götürüb qədəm gəldiyiniz ayaqlarınız xeyirli, uğurlu olsun. Can sağlığı arzulayıram hər birinizə. Hər birinizin ocağında xeyir qismətiniz olsun. Xoş gəlmişsiniz, sağ olun, dəyər verib gəldiyinizə görə. Minnətdaram hər birinizdən, Allah razı olsun. Yenə də xoş gəlmişsiniz. Burada böyük sənətkarlarımız var, gözəl ustadlarımız var. Qəzənfər müəllim, gözəl ustad, muğam sənətkarımız buradadır. Xoş gəlmişsən Qəzənfər müəllim. Xoş gəlmişsən. Hər biriniz xoş gəlmişsiniz. Yenə də hər birinizi musiqiyə dəvət edirik. Mənim damadım gözəl türk havası oynayacaq. Sözü verirəm, oğlum Ayxan danışsın görək, bacısı üçün nə deyir. Balalarıma xoşbəxtlik diləyirəm. Xoşbəxt olsunlar, bir ömür boyu qoşa qarsınlar. Burak'la yeganə, sevib 10 ildir bir-birlərini sevirlər, 10 ildir bir-birlərini yaxından tanıyırlar. Sizə mutluluklar dilərəm, sizə xoşbəxtlik dilərəm. Allah sizləri xoşbəxt eləsin. Gözümüz aydın olsun. Təbrik edərəm hər ikinizi. Qoşa qarıyım. Damat beyi, damat halayını da
damat bəylə gəlinimizi, qızımı damat halayına dəvət edirəm. Görək qardaş Ayxan nə söylüyor. Əvvəla hər birinizi salamlayıram, gələn evladınız var olsun. Deyiləcək sözlər çoxdur, sadəcə olaraq hamısını bir cümlə şəklində yekunlaşdırmaq qeyri-mümkündür. Deyiləcək sözlər həqiqətən çox şey ifadə edir. Bugün bizim üçün ən böyük sevinçli günlərimizdən biridir. Allah cümlətlərinizi rəhmət eləsin. Çox istərdim ki, bugün atam İlham əlində burada olsun. Bizim evimizin ilk nuru yeganənin, mənim bacımın o sevincinə şərik olmalıydı, bizimlə bir yerdə olmalıydı. Amma əfsuslar olsun ki, həyatdır. Həyatı biz təyin edəmirik, həyat sadəcə olaraq davam edir və biz onun qarşısını ala bilmirik. Amma bir qardaş kimi sadəcə olaraq mənə burada söz düşür ki, bir evin böyük kişisi kimi mən bir xeyir duamı verirəm. Allah'tan uzun ömür, can sağlığı, gözəl ailə saadəti, daim hər birinə sadiq qalmağını, gələcəkdə inşallah vətənə, millətə, dövlətə xeyirli övladlar nəsib etməsini arzu edirəm, diləyirəm. Eyni zamanda Burak qardaşımla da mən ilk dəfə burada tanış oldum. Həqiqətən çox sevinçli, şirin uşaqdır, nə deyim. Həqiqətən xətrinə çox istədim. İnanıram ki, bacım düzgün seçim edibdir və mənim gözüm arkada qalmayacaq. Yenə də bir daha da xoş gəlmişsiniz. Hər birinizin hər gələn qalxıları var olsun. Sözü verirəm hamıya, hər biriniz. Həmçinin də burada mənim üçün əziz olan qonaqlardan biri dostum, qardaşım Emil'in anası Ferdi xala buradadır. Dostum, qardaşım, uşağı dostum Rövşənin anası Şəbə xanım buradadır. Sizə çox sağ olun, təşəkkür edib gəlmişsinizdir. Hər biriniz çox sağ olun, var olasınız, gələn ayaqlarınız qat olsun. İnşallah hər şeyin ən yaxşısını arzu edirəm. Sağ ol Ayxan, sağ ol. Gün olsun, sənin də toyunu görək inşallah. Sənə də qismət olsun. Bacın üçün arzuladığın bütün arzulara biz də qoşuluruq. Allah mübarək eləsin. Bacının da Mərkəzi Klinika xəstəxanasından gələn dostları, əmsi qızları hamısı xoş gəlibdir. Onlara da can sağlığı arzu edirəm. Sağ ol, var olun. Bir daha damat halayı olmayaq. Bizi babacımızın toyunda, İstəyli qızının toyunda, yeganə qızının toyunda iştirak edənlərin hamısının gəlişini almışlayırım. Mən də bazardığım qədər Ziba xanımın qızını qəyyətlərini mən bazardığımdan bəli mən şair döyürəm, montaj şair yığılıb 93 gündən məclisə. Yığılıb 93 gündən məclisə, yeganə toyunuz mübarək. Bülbül tək veriblər, gənclər səsləsə. Ay bırak, toyunuz mübarək. İnsana zövq verir abi havası. Herkesin mest ediyor zövq sefası. Gelinin işvesi, nazı edası. Ay bırak, toyunuz mübarek olsun. Bir milletiz, bir atanın balası. Bir milletiz, bir atanın balası. Toyumuzun ərsdə qalsın sədası. Ziba xanım, yeganənin anası, desin qızım, toyum mübarək. Gəlindir Türkiye'den qonaqlar, hər tərəfdə yanır dərman çıraqlar. Ziba gövdə bəylə gəlin, Yuşa gelin, deyil toyun mübarək. Bəylə gəlin, zinət verir məclisə. Bəylə gəlin, zinət verir məclisə. Ləzzət verir, belə məclis hər kəsə. Deyin, gülün, gəlin dostlar həvəzə. Yallı gedin, deyil toyun mübarək. Burak oğlum, bu toyunuz mübarək. Çağır gelsin Burak Vəliyi araya. Çağır gelsin
Burak Bey'i araya, yeganenin elim basın xınaya. Nökerinin sözünde bak mənaya. Nökerinin sözünde bak mənaya. Deyin hamı, toyun mübarek olsun. Ömrünüz, gününüz terçiçek olsun. Ömrünüz, gününüz terçiçek olsun. Yetimler anası. Yetimler anası Gökçe Hanım. Adın Gökçek. Özün temiz. Adın Gökçek. Özün temiz. Buz bulağın suyu gibi. Başın uca, ruhun da pak. Ser ağacın boyu gibi. Nur saçırsan, sınan qəlbə, sən Ramazan ayı kimi yetimlərə qəhmər duran, həm səxavət binasısan. Sədaqətli yoxdur tayım, sən yetimlər anasısan. Sənin kimi mərd qadını yetirib səlyan torpağı. Sənin kimi mərd qadını yetirib səlyan torpağı. Cahanda tox olan gözü. Cahanda tox olan gözü. Olmayan sərvət marağı. Yetimlərə hayan duran, olan məzlumlar dayağı. Sevir səni bu el oba, edir adına hörməti. Sevir səni bu el oba. Gördük Ziba Hanım, Allah səni qızını qeybudan versin. İlkin qızının toyunu gördük, nə də gördün inşallah. Bu gözəl xanımdan da, bu gözəl qızının da, yeganənin da toyunu görərsən. İnşallah oğul toyda görərsən, nə və nəticə alasan inşallah. Təbrik edirəm ürəkdən. Ziba Hanım sizi salamlayıram ilk olaraq. Sizi Simanızda bütün mədəbirləri salamlayıram. Şairləri salamlayıram. Mayıs müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi. Və yeganə xanıma və onun mərdiyi, Burak bəy nişanlısına xoşbəxtlik, saadət dolu ömür yolları arzu edirəm. Arzu edirəm ki, həyatın enişli, yoxuşlu yolları onları heç bir zaman qorxutmasın. Hər zaman irəli mətin addımlarla xoşbəxtliyə doğru irəliləsinlər. Xoşbəxt olun. Hər kəs salamlayıram, xoş gördük sizləri. Biz Ziba xanımın dəvəti ilə gəlmişik. Gözəl qızımız Yeganə xanım və Burak bəy təbrik edirik. Hər birinizi xoşbəxt olasınız. Arzu niyyətlərinizə çatasınız. Təşəkkür edirəm. Mən təbrik edirəm. Ziba xanım göz dolusu görəsin. Hər iki tərəfi, yəni o eyni xalqı, eyni milləti. Allah onlara da xeyir versin, bizə də xeyir versin. Siz, Ziba xanım çox zəhmətkeş, çox səmimidir. Xanım da neçə illər dostluğumuz var. Təbrik edirəm, öpürəm bağrıma basıram səni. Həmişə o balaların xeyrin görəsən. Nəvələrin etdiyin də toyun görəsən inşallah. Oğlunun toyun görəsən. Yəni mən də bu qədərinə. Mən də təbrik edirəm Zibana, gözünüz aydın olsun. Allah iki gənci xoşbəxt eləsin, mehriban olsunlar. Allah hər kəsə bu gözəl gündən bütün subaylara qismət etsin. Əzdirəm gün doğsun aydın olsun. Bugün bu gözəl balaların toyudur. Toyumuz mübarək olsun. Buyura bilərsiniz. Sağ olun. Ziba xanım, təbrik edirəm. Gözü dolusu görəsiniz. Bu sağlıqların hər birinə qoşuluram. Toyda oynamaq lazımdır, gülmək lazımdır, şənlənmək lazımdır. Et kopsun!
Daxil olmayıbdı. Köyünü sevib seçdiyəni Murat Bey sizə alqışlarınızla dəvət edilir. Bir alqışlar niyə seçdi? Gəlsin musiqimiz. Alqışlar gəlir. Hoş gelmişsiniz. Tebrik ederim size. Hoşbəxt olasınız. Sayılıb, seçilən, nümunəvi ailə başlarından olarsınız inşallah. Burak Bey Fına gecə saadətlərdir. Fına salon gəlin, gözləri sevinç dolu. Qəlbi sevgi dolu olduğuna görə gəlin. Siz bizim gözəl yeganə xanımın duvarını açacaqsınız. Amma bizim də gözəl adətimiz var. Bir bəyimiz gəlin duvarını açmamışdan əvvəl. Bəydə gəlin layiq şirinliyimiz gəlir. Sonra gəliniz. Sonra gəlinizin duvarı açılır. Gelin yerine anlayın, ben yerine anlayın. Pencere yoktu. Pencere haradadır? Pencereni getirin böyle. Daha pulunu verecek. Görürsen. Çok sağ olun. Teşekkür ederim. Cümlesi olsun. Yerinizi duvarını açın. Alkışlar gelin seslerden. Ay bravo. Hoşbəxt olsunlar. Tebrik ederim. Burak oğlum, xoşbəxt ol, daim mutlu olun. Bir ömür boyunca xoşbəxt, xoşa qarıyasınız. Allah'tan ilk önce size can sağlığı, xoşbəxtlik, nəzərlərdən uzaq olasınız. Allah sizləri pis gözdən, pis nəfisdən uzaq eləsin. Allah da sizləri qorusun. Allah ömrünüzü həmişə sevinçli, şadlıqlı eləsin. Ömür boyu mutlu olun. Sizə mən ürəyiniz istəyən qədər çocuklar arzulayıram. Mən də nəvələrimi sizdən görüm, çox sevinim. İnşallah sentyabrın 27'sində Burak'ın İstanbul'da toyu olacaktı. O toydan nikah mərasimi olacaktı. Başka bir adetleri de var özlerinin. Bu adetleri yerine getirmeye Allah bize kısmet eləsin, başacan eləsin. Bir ömür boyu mutlu olun. Dilek bacı, gözün aydın olsun. Senin de ilk oğlundu, 2 oğlun var, kızın yoktu. Kızım sağ emanettir. Sen onun annesisən. 10 yıl önce Dilek bacı, benim kızımın elə bir ki orada korona vaxtında çok pis xəstəlik olanda benim kızıma analık yapmış. Bir yerde çalışmışlar, bir yerde işlemiş, bakmış. Yegane de ona öz anası gibi bakmıştı. O ona kızı kimi, bu da ona anası gibi bakmıştı. Ne güzel. Ben size xoşbəxtlik arzulayıram. Daim qoşulasınız, bir yerde qocalasınız. Ömür boyu mutlu olun. Allah sizi xoşbəxt eləsin. Dilek bacı, gözün aydın olsun, tebrik ederim. Her kimsin mutlu olan. Teşekkür ederim Ziba Hanımcığım. Benim 2 tane oğlum var. Şimdi bir tane de kızım oldu. Canım o benim. Ne güzel. Ben yeganemi 10 senedir tanıyorum. Aile meslektaşım. Ne güzel. Çok şükür ki benim, Allah korusun. Gelinim oldu, kızım oldu, gelin kızım oldu. Bugün en mutlu günüm. Benim Burak'ın doğduğu gün benim. Zibacığım çok teşekkür ederim. İyi ki varsınız. Hepiniz iyi ki varsınız. Yegane kızım, ben bu yüzüğü senin parmağına ana hediyesi olarak takıram. Allah xoşbəxt eləsin seni. Mutlu olasın kızım. Al sana. Sağ olun, xoşbəxt olun. Təbrik ederim. Sağ ol anası, xoşbəxt olsun. Ben de yegane gelinliğini giydikten sonra taktım.
Sabrı, Beyazlı, simgesi, canım kızım, inci kızım, pırlanta kızım. Senden nikahta takacaksın. Evet, mutluyum ya. Ziba, çok mutluyum, çok mutluyum. Həmişə mutlu olasan, görək bizim gözəl şairimiz Əzzə xanım Hüseyin qızı nə deyir? İnanın ki bu iki kudaları görüp dayanabilmedim. Dedim ki Zərifə xanım dur gedək ora. Sözün en güzel deyilən məqamıdır burada. İki kudanı təbrik edirəm. O qədər səmimidirlər ki, axıra qədər də bax qudalığımız, qoxumluğumuz bax belə səmimi olur. Zibə xanım, sənə boyunda böyük bazın kimi iştirak edirəm. Anan kimi iştirak edirəm. Doğrudan da sən çox gözəl zəhmətə çıxardınsan. Anasan, gözəl xanımsan, şairəsən. Səni tanıyan gündən səni fədakar görmüşəm. Hem o şarkılarınla, hem şiirlerinle, hem aile canlılığınla, hem dost canlılığıyla, süper canlılığıyla, doğrudan da öz vətənlərini, öz insanlığını başımızdaki dostlara göstərmişsən. Və mən də Türk dünyasının qohum olmağını, iki ölkəni, bax bugün bir yerdə, bir adet gətirdiyinə görə sənə təşəkkür edirəm. Mənim evladım 94-cü ildə dünyaya gələndə oğul evladım. O vaxt Türkiye'nin prezidenti Turgut Özal idi, 9-cu prezidenti. Benim emircim yoldaşım rəhmətli Şamam Ələm deyir ki, Allah sənə qurban olun, 2-40'dan sonra kaş mənim də bir oğul payım olardı, oğul dünyaya gələrdi. Və Turgut Özal ölən günü mənim oğul evladım dünyaya gəlib, adını Turgut koymuşum. Mən onda bir şiir yazmışdım, şiirin hamısını deməyəcəm, sonuncu bəndini deyəcəm. Yazmışdım ki, Türk xalqının əyilməsin boy başı, ad yaşadır kızlarımın kardeşi. Türk halkında Türk oğlunun sirdaşı. Bitti həsər, geldi misal böyüyür. Bizim evdə Turgut Özal büyüyür. Eşk olsun Türk halkına, Azerbaycan halkına. Biz bir ürəkdə olan böyünen iki kardeş ölkələrik. Türk halkı var olsun, Azerbaycan var olsun ki, bugün biz hem dostluğu, hem kardeşliği, hem bir aile münasibətlərini, değerlerimizi yaşadırır. Sizden bir alkış istəyirəm bu gözəl gençlere. Burak Bey'e de, evladına da, Yekener Hanım'a da çok sağ razıyım. Bir yerde, bir otaqda, bir ailede boşa demesiler seni, çok sağlarlasınız. O uşaq sahibi olasınız. Böyle hiç vakayette değil, hiç evlenmeyesiniz. Hiç yerini yazmıştım ki, bugün hayallıdır değmeyin ona. Yuvadan yuvaya köçürmüş ona. Bürünüp emrinin ağ duvarına bir saray dolusu ışık saçan göz. Ata ocağından gelip geçen göz. Günün nəzəkləri öptü telləri, qəlbində uşaqlıq xatirələri. Verib dünənlərə öpən elləri bir el gidinə köprü atan göz. Ata ocağından gelip keçən göz. Ay təkbədirlənmiş gül yüz aparır, ləfidi düşməyən bir iz aparır. Öz təmiz adını cehiz aparır, həsrətlə arkaya dönüp baxan göz. Ata ocağından gelip keçən göz. Arzuları ümman, sevinci yazdı. Bu kız baştan başa eləsə nazdı. Söylətdi, şairlər Əzzə xalası yazdı. Dedim xoşbəxt olasan, talih seçən göz. Ata ocağından gelip keçən göz. Ata ocağından gelip keçən göz. Xoşbəxt olsun, xoşbəxt əlində. Teşekkür ederim. Yegane o senedir tanıyorum, birlikteyiz. İlk defa yurt dışına çıktım, kardeş ülkeye geldim, hiç yabancılık çekmedim. Her şey için çok teşekkür ediyorum. 27 Eylül'de müsait olan herkesi İstanbul'a misafir etmek istedim. Teşekkür ederim. Kesin. Ürəyinə bir alqışlar səslənsin. Mübarək olsun. Allah xoşbəxt eləsin. Xoşbəxt olsun. Ürəkdən bir alqışlarla səslənsin. Mamalara da verin tort.
canım aşkım, sen benim yoldaşım, seninle bahardır kışım, benim gülüm, beyaz gülüm, sen benim can yoldaşım, sen benim yoldaşım, seninle bahardır kışım, benim gülüm, beyaz gülüm. İki gönül, iki dilek, değil ki boşa gerek. İki gönül, iki dilek, değil ki boşa gerek. Namım kimi ömür sürer, senle geçsin ayır gibi. Senin şamanın gülüm, benim gülüm, beyaz gülüm. Namım kimi ömür sürer, senle geçsin ayır gibi. Seninle şamanın gülüm, benim gülüm, beyaz gülüm. Sen benim dileğim, şirin olsun dileğim. Benim sevgi dünyam, akan aklım. Seninle yaşamak güzel, seninle yaşamak güzel. Ayrılmasın hiç var, benim gülüm, beyaz gülüm. Seninle yaşamak güzel, seninle yaşamak güzel. Ayrılmasın hiç var, benim gülüm, beyaz gülüm. İki gönül, iki dilek, değil ki boşa gerek. İki gönül, iki dilek, değil ki boşa gerek. Ağım kimi ömür sürer, seninle geçsin ayır gibi. Seninle şamanın gülüm, benim gülüm, beyaz gülüm. Ağım kimi ömür sürer, seninle geçsin ayır gibi. Seninle şamanın gülüm, benim gülüm, beyaz gülüm. Bugün güzel toy məclisində iştirak edildik. Güzel insanlar danışdırdı. Mənə elə gəlir bu günlük bəlkəli Beşək, Bakı, TV'nin birinci görüşünü yaxşı başladı.